Zərdab rayonu ərazisində quraşdırılmış transformatorlardan elektrik açarlarına oğurlayan şəxslər saxlanılıblar. Cinayət əməllini törətməkdə şübhəli bilinən Sumqayıt şəhər sakini Nur Əsədov və Bakı şəhər sakini Kamal Piriyev müəyyən olunaraq istintaqa cəlb olunublar. Həmin şəxslərin ətrafında aparılan istintaq hərəkətləri ilə müəyyən edilib ki, Əsədov və Piriyev cari ilin yanvar və fevral ayları ərzində rayonun Hüseynxanlı, Gəlmə, İsiqbağı İsaqbağı və Qaravəlli kəndləri arasində yerləşən 6, eləcə də şəhər arasində yerləşən 1 transformatordan ümumilikdə 24 ədəd elektrik açarı oğurlayaraq rayonun elektrik şəbəkəsinə 7100 manat ziyan vurublar. Həmin açarların bir qismini dəyərindən ucuz qiymətə satan dəstdə üzvləri əldə etdikləri pulları öz aralarında bölüblər. Elektriqaçarlarının bir qismi eləcə də onların oğurluq hadisəsi zamanı istifadə etdikləri alətlər polis əməkdaşları tərəfindən maddi sübut kimi götürülüb. Faqla bağlı Zərdab rayon polis şöbəsinin istintaq qrupunda cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir. Əsədov və Əpriyevin digər analoji hadisələrdə iştirakının olub-olmaması araşdırılır. MÜZİK